Dietoloq Yelena Salamatina test-test qızardılmış kartof istehlakının beyin üçün mümkün mənfi nəticələri barədə danışıb. Dietoloq vurğulayıb ki, yüksək glisemik indeks qızardılmış kartofu orqanizmdə müxtəlif patoloji proseslər yaratmağa sövq edir. Onun sözlərinə görə, qaynadılmışdan fərqli olaraq, qızardılmış kartof yüksək glisemik indeksə malikdir və bu test-test iltihaba, qanda glukoza səviyyəsinin artmasına səbəb olur. Bu proseslər öz növbəsində qan damarlarının divarlarında xolesterin lövhələrinin əmələ gəlməyinə səbəb ola bilər ki, bu da qan dövranına maneə törədir və beyinə lazımi maddələrin verilməsini pozur. Beyində oksigen və qida çatışmazlığı baş verir. Bu da problemlər yaradır. Beyin parçalandıqca neyronlar ölür, deyə Salamatina izah edir.